çevirdə uşaq evin eyvanından yıxılaraq ağır xəsarət alıb, xoşa gəlməz hadisə şəhərin Energetiklər qəsəbəsində qeyd alınıb. Qəsəbə sakini 8 yaşlı Əli Şabanov fərdi yaşayış evinin 2-ci mərtəbəsinin eyvanında oynayan zaman yıxılıb. Yaxınları uşağı dərhal Mingəçevir şəhər mərkəzi xəstəxanasına çatdırıblar. Ona ilkin tibbi yardım göstərilib. Kəllə beyin travması alan az yaşlının vəziyyəti ağır qiymətləndirilir. Şəhərin digər 5 yaşlı sakini isə valideynlərinin gözündən yaynaraq təhlükəli maddə olan aseton içib. Yusif Şahverdiyev dərhal xəstəxanaya çatdırılıb, az yaşlıya tibbi yardım göstərilib, vəziyyətinin kafi olduğu bildirilir. Şalə Bayramlı, Səs TV, Mingəçevir.